Bir vaqeədir ki, keçmiş zamanlarda bir paça var idi. O paça özünə ağıllı bir vəzifə çəkmək qərarına gəlir. Paça o qədər düşünüb-düşündükdən sonra ağlına bir fikr gəlir və belə də edir. Sarayın lap ortasına böyük bir qapı qoydurur. Paça vəzir özünə vəzifə çəkmək istədiyi adamları huzuruna çağırır və deyir: "Kim bu böyük qapını açıbilsə, mən və silim də o olacaq. Bütün insanlar gəlir və deyirlər: "Onsuz da bu böyük qapını biz, mənim haça bilməyəcəyəm. Ondansa üzümü rüsfay etməyim." Amma bir cadan oğlan qapıya barmaqlarının ucu ilə bax vurur. Qapı təybatar açılmaya başlayır. Paşahat deyir: "Onsuz da qapı bağlı deyil, içə açıq idi." O gündən oğlan paşahın vəziri oldu. Unutmayın ki, nə qədər böyük olsa da aşılmayacaq. Böyük tağ yoxdur. Yetər ki özünüzə güvənin. Mən bizə sizin sayənizdə özümüzə güvənirik. Güydən 3 üç ammaçdır. Biri bu videoya baxanları, biri mə'llənim, bir də mənəm.